Salam güzel bacılarım, güzel hanımlar, kanalımızın güzel izleyicileri, bir daha evimize hoş gelmişsiniz. Necəsiz əzizlərim, inşallah ki yaxşısınız, hər zaman da yaxşı olasınız. Bizlər də sonuçta şükürlər olsun, bizlər də yaxşıyıq, yenə sizlərin huzurunuza gəlmişik, yenə sizlər üçün vlog hazırlayırıq. Həyatımızdan, gündəmimizdən və mən əsasən də özüm gördüyüm işlərdən sizlər üçün vlog hazırlayacağım inşallah. Güzel bacılarım, günümüz belə başladı, səhərdir. İndi mən özümə ilk öncə kofimi hazırlayım və sonra gün ərzində gördüyüm işləri sizlər üçün çəkəcəm. Bu arada bir daha kanalımıza yeni gələn izləyicilərimizi salamlamaq istəyirəm. Son zamanlar çox izləyici gəlir. Allah hər birinizdən razı olsun. İnşallah ki, kanalımızı bəyənərək və sevərək izləyərsiniz. İnşallah ki, sizlərin zövqünüzü oxşamış olarıq və azacıq da olsa, hansısa bir işlərimdə, gördüyüm işlərdən sizlərə azacıq da olsa bir faydam dəymiş olar. Adətən sadəcə olaraq mən belə, yəni evdə nə iş görürəmsə, nə edirəmsə, onları çəkib paylaşıram. Sanki sizlərlə bir ünsiyyət qururam. Gözəl bacılarım, mən öz gördüyüm işləri, evdə etdiyimlərimi çəkib sizlərlə paylaşıram. Sizlər də öz fikirlərinizlə, yorumlarınızla öz haqqınızda məlumat vermiş olursunuz. Özünüz hansısa bir işi necə görürsünüzsə, yəni bu cür mən sizlərlə, gözəl-gözəl xanımlarla ünsiyyətdə oluram. Nə yaxşı ki, həyatımda varsınız, gözəl bacılarım. Belə, indi mən özüm üçün kofi hazırlayayım, gözəl bacılarım. İndi mən əslində ət çıxartmışam, yəni çəkilmiş ət çıxartdım. Nuray qızım durub yenə deyir ki, mama, mən pilmeyi istəyirəm. İndi bugün inşallah birlikdə pilmeyi hazırlayarıq. İndi hər kəsi öncə öz kofimi hazırlayayım, sonra da Nuraya, Rəvana səhər yeməyi verəcəm. Nuray məktəbə gedəndən sonra yəqin ki, yemək işinə başlayaram. Artıq son zamanlar mən çoxdan da kofi içmirəm. Bu banka uşaq qutardı. Baxıram ki, az qalıb. Bunu mən içməmişəm, inanırsınız. Bunu elə Rafla Nura içiblər. Elə bir çay qaşığı, elə bir çay qaşığı qədər var. Dedim, bugün bunu mən içim. Elə banka da qutarmışkən, mən dünən də fikir verdim. Dünən də biraz qoz fındıq təmizlədim, ləpələdim, yığdım. Qablaşdırdım, baxdım ki, qablaşdırılası mənim hələ işlərim var. Bəzi ərzaqlarımı deyim, ədviyyatlarımı deyim, onları qablaşdıracam indi Nuray məktəbə gedənə qədər. İnşallah birlikdə onu didərik, banka da boşaldı. Yenə mənə lazım olacaq bu banka. Hə, gözəl bacılarım. O banka artıq siz vlogda gördüyünüz banka çoxdandır rafonu almışdı. Bilmirəm, Nuraya nə qədər ziyan olar. Nuray son zamanlar içdi. Deyirəm ki, özümdən deyirəm, deyirəm, Nuray ziyandır, uşağı çox olmaz. Çox da yox, nə bilim, arada bir yadına düşür, mən də istəmirəm, bir şey içsin, kofi uşağı nəyə lazımdır, mən elə düşünürəm. Belə, biraz da qatlaşdırılmış süt qatıram, gözəl bacılarım, ki dadlı olsun. Bu sütlər də o qədər qatı olur, bunu elə mən istifadə edirəm özüm. Artıq belə qoyuram, çünki dibinə yığılır, süzülmür, gəlmir. Sonra lap qutarandan sonra da belə çevirirəm. Buradan belə kəsirəm. Üzərinə də rozetka qoyuram ki, özüm elə istifadə edirəm. Yəni, uşaqlara vermirəm. Bilirəm, plastik qabdadır. O çox elə yaxşı bir şey deyil plastik qabda olmaq. Hə, gözəl bacılara, mən bu kofimi nuş edim. Və sonra ədviyyatlarımı yerləşdirəcəm bankalara. İnşallah birlikdə edərik. Və bunu soruşsanız, bu arıqlamaq üçün heç bir faydası yoxdur, xanımlar. Yəni, mən bunu səhər yeməyi kimi içirəm. Səhərlər iştahım olmur, istəmirəm yemək. Biraz da qatlaşdırılmış süd olsa, qatıram, olmasa da yox, nə bilmək. Elə səhərlər kofi içirəm və yaxud yaşıl çay içirəm. Amma arıqlamaq üçün kofi limonla yaxşıdır. Düzdə arıqlamağa faydası var, amma mədiyə ziyandır, xanımlar. Mən içəndə bacılarım isyan etdilər ki, sevinç, elə içmə mədiyə ziyandır. Düzdür, yəni mənə ziyan olmadı, yəni şükürlər olsun, hələ məydəmdə heç bir problem yoxdur, ağrıb eləmir məydəm, amma ümumiyyətlə ziyandır, deyirlər. Yəni çox adam deyirsə, deməli elədir. Belə gözəl bacılarım, mən kofimi içəm, günlük işlərimizi birlikdə görərik. Dedim, Nuraya gizlin çəkin. Nuray səhər yeməyi yer. Nuray heç nə yemir, Nurayın nazınla oynuruq. Nuray son vaxtlarda varyonkaya keçibdir.
Nəsə demək istəyirsən? Sağ ol. Niyə utanırsan? Yeniş olsun, yox, tamam, o sənə qurban. Sənin xalalar da hamı səni çox istəyir. Axı deyilə, kanal Nurayındır, sən də Nurayın işçisisən. Nurayın adına kanalı işlədirsən. Yox, tamam, yeniş olsun, mama sənə qurban, ye. Hə, gözəl bacılarım, qabılaşdırası olan ərzaqlarımı, divətlarımı bura düzdüm. Bilmirəm, deyə yavaş-yavaş yenə yadıma nə düşəcək, gətirəcəm bura. Hə, belə şəkər tozu bankası da boşalıb, belə bir kiloluq birini gətirdim. Şəkər tozu bu, etformudur, qaynanam gətirmişdi rayondan. Bunu belə tabnosa qoyub, soyducun başına qoymuşdum ki, qurusun, artıq görən quruyub. Bunu da bankaya qoymaq lazımdır. Və istifadə etdikcə, yuyub istifadə edirik də onsuz da. Tozu nəyə də olsa yuğuram, sonra dəmləyirəm. Belə, başqa da burada, yəni, kəkli kötünü belə qoymuşam bankada, böyük bankaya. Yəni, bu belə istifadə etməyə rahat deyil, balaca bankası da var. Onu dolduracam. Hələ, narsız bundan başqa da hələ həyətdə kiriş fanirə də qoymuşam. Kəkli kötü, bilirsiniz ki, Gedəbəyin kəkli kötüsü ən ətirli, ən gözəl kəkli kötüdür. Çox ətirlidir və mən görsünüz, belə saxlayıram, xanımlar, ovmuram. Artıq yeməyə əlavə edəndə ovuram ki, belə ovulmuş saxlayanda ətir bir o qədər qalmır. Sonra bu sumaqdır. Bunu Rafa almışdı. Deyim nə vaxt almışdı? 7 yanvarda almışdı. Anam gir, qardaşım gir, cəsur təbrik etməyə gələndə alıb gətirmişdi. Yəni, mən deməmişdim. Prosta rastına çıxıb, deyir, xala satırdı. Dedi ki, əsil sumaqdır. Mama gildə dadına baxdılar. Hə, əsil sumaqdır. Evdə sumağım var. Baxın, bunun bankanın balacasından bir var sumağım. Soyuducuda saxlarım. Ümumiyyətlə, mən zapazlıq olan bəzi ədviyyatlar hansı ki çox olur. Düz istifadə etməyə əl altında qoyuram bu mətbəxtdəki ədviyyat qablarında. Amma artıq olandan hamısını soyuducuya qoyuram. Çünki belə istifadə olunmadan saxlayanda belə adi ev şəraitində istidə içinə qurt düşür xanımlar. Çünki başıma gəlib ona görə. Adətən artıq mən saxlamalıq nəsə olanda artıq olanda onları soyuducuda saxlayıram. İndi qış vaxtı düzdür, həyətdə saxlamaq olar, orada şifonyerim var. Amma hava isinəndə yayda, orada da təhlükəlidir, yəni qurtlaya bilər. Çünki ədviyyatlar elə bir şeydir ki, bankanın ağzı açılanda, qaşıq-qaşıq götürürsən, istifadə edirsən, hava dəyir, yəni istifadə gedir də, onda heç nə olmur, gücü düşmür. Amma ki, belə saxlanç kimi qalanda, tərpənmənmiş, belə qalanda başıma gəlib, qırmızı acı istiyot qurtlamışdı. Ondan sonra gözüm qorxub da, zapazım olanda soyuducuya qoyuram. İndi bunu da bankaya qoyacam, soyuducuya qoyacam. Bu da soyuducudadır. Bunu da özüm almışdım. Yeni ilə vaxtı alış-verişə gedəndə almışdım. Elə soyuducuda qalıb. Baxıram ki, artıq çox bir ədviyyatlar, bəzi belə ərzaqlar qablaşdırılasıdır. Biraz dünən etdim, bəziləri də bugünə qaldı. İndi bugün də bunları, bu çayı da tökəcəm bankaya. Düzdə istifadə etdiyim vardı ya, açmamışdım. Dedim, daha açmışkən hamısını qablaşdırım. Bu da Adigeyskaya sol, yəni Adigey duzudur. Bu, ədviyyatla duzdur, xanımlar. Bunu mən açdım, istifadə etdim. Cəsurun ad günündə bu dibini bununla, belə deyim də, yəni duzladım. Bununla bütün ədviyyatlar var içində. Çox gözəl idi, inanırsınız, çox xoşuma gəldi. Toyuğa bu dibinə bir dənə palçıq alça turşusu əlavə etdim. Duru yağ bundan, yəni əlavə kəkli kötü heç nə əlavə etmədim ki, özünü yoxlayım. Çox dadlı çıxmışdı. Bilirsiniz, ayrılıqda heç bir ədviyyatın dadı gəlmirdi, amma o qədər özü dadlı idi. Və bu Adigeyski duzun tərkibində hətta xmeli sunelinin belə özü də var. Yəni bu ədviyyat bunun içində var. Bu da neçə, üç, indi mən düzdür yalan deyərəm, gözüm görmür, mən oxuya bilmirəm. Belə xırda yazılar, Nurayka oxumuşdu mənim üçün. Hə, indi bunları da qablaşdıracam, artıq ağzı belə açıq qalıb, bunu da qablaşdırım, bu qəndi də bir bankaya töküm, noğuldu, belə töküm, hamısını belə yerləşdirim bankalarda, mənə rahat olsun. Və burada gözəl bacılarım, burada mənim öz göyüşəmdir, bura boş qaplar yığırıq, yəni bu mətbəxtə istifadə etdiyim dəzgahın üzərindəki şıqafdır. Bura kofimi qoyuram, son zamanlar zəncəfil də çıxartmışam, artıq istifadə edirəm. Bunu da soyucuda saxladım. Artıq istifadə edirəm deyə çıxartdım. Bu da darçınımdır. Biraz da darçınım var. Onu da soyuducuya qoymuşam paketdə. Bu da yaşıl çayımdır. Yəni mənim görüşəm buradır. Kofim qutarıb. İnşallah ki, kofimi də Rafa bugün alar. Deyərəm, alar. Belə, bunları istifadə edirəm deyə bura qoymuşam. İndi başlayayım bunları qablaşdırmağa. Və
Və bu arada bir təbrikimiz var, onu çatdırmaq istəyirəm. Bizim gözəl izləyicimiz Ayla bacımızın oğlunun ad günü olacaq. Demək, gözəl bacılarım, Nicat balamızın 21 yanvar tarixində 9 yaşı tamam olur. Nicat balamızı ürəkdən təbrik edirik, ona uzun ömür, can sağlığı arzu edirəm. Valideynlərinin hər zaman fəxri olsun, dərslərini gözəl oxusun. İnşallah ki, Nicat balamız böyüyəndə gözəl təhsil alar, ali məktəbə qəbul olar və gözəl bir kadr kimi böyüyər və bütün arzularına inşallah ki, çatar. Valideynləri də, əzizləri də baxıb hər zaman onunla qürurlanarlar. Öpürük səni Nicat balam, Allah səni hər zaman xoşbəxt etsin. Artıq digər ədəbiyyatlarımı hamısını yerləşdirdim xanımlar. Sona bunlar qaldı. Belə 3 dənə bu ədəbiyyat qabımdır mənim. Bunların 3 dənə böyüyü var. Artıq gördünüz, onları da yerləşdirdim. Bunlar çoxdandır məndə. Bunları Gülafət bacım çoxdan mənə hədiyyələrək almışdı. İndi bunları mən şkafın içində saxlayıram. Amma istifadə etməyə digər ədəbiyyat qablarımdır. Və indi mən bunlara bu Adıgeski duzunu və xmeli sunelini belə açdım. Əslində, mən niyə belə açdım, bunları boş qaba tökdüm? Mənim fikrim var idi ki, bu xmeli sunelini elə buna əlavə edim, qarışdırım, belə eyni ədviyyat olsun və iki bankaya da belə yerləşdirim. Amma mən də fikirləşirəm ki, yox, qoy elə bunu ayrıca edim, bunu ayrıca bir istifadə edim, görüm necə ədviyyatdır. Baxın, xanımlar, o qədər xırda-xırda yazılıb ki, oxumaq olmur. Çox gözəl ətri var, belə... İstəyirəm tapmaq nə ətirdir, qarışıqdır da ona görə. Qarışıqdır deyə adam tapa bilmir. Daha çox nanənin ətri gəlir. Belə bir cür biraz dərman ətri də var. Belə ətirli ot, bitki çayları olur. Bax, onun ətri gəlir. Hə, demək, bunları yerləşdirim. Deməli, bunun ikisini istəyirəm Adıgeski duzu yerləşdirim. Buna da xmeli sunelini yerləşdirim. Belə artıq yerləşdirdim hamısına. İndi burada hamısını tökmüşəm bura. Kulukları bunları da yığışdıracağım. Artıq belə yerləşdirdim. Gözəl bacılarım, Adıgeski duzum belə oldu. 2 dənə belə. Da xmeli sunelli azacıqdır belə, amma qoy ayrıca olsun. Kəkrik otum belə. Sumağım belə oldu. Bir də bu bank oldu. Bu da küncütdür. Buna əlavə etdim. Biraz da bunun üstünə tökdüm. Belə. Bu da it burnu bu qədər oldu. Belə deyim, mən bunları yerləşdirim hərəsini öz yerinə. Və dünən belə gözəl bacılarım, biraz qozun var idi, baldızım göndərmişdi. Çox deyildi, təxmini belə 2 kilo qədər qoz olardı. Onları təmizlədim. Baxın, bu qabdadır. İçində fındıq da var, düzdür. Biraz üstündə fındıq var. Nuray fındıqları üstündən qoydu. Buna qoydu, yib yox. Belə olanda xanımla çalışıram ki, təmizləyim. Vaxt ayırım, özüm təmizləyim. Həm şirniyyatlar hazırlayanda lazım olur, həm də uşaqlar istəyəndə bir də görsün, ərinirlər, dərs olur, dərs oxuyurlar deyə. Elə hazır təmizlənmiş verirəm, yeyirlər. Burada hamısı bütövləri yığmışam, belə. Nəsə hazırlanda şirniyyat üzərinə belə qoyanda qəşəng görünür. Biraz burada belə fındıqdır. Bu da belə mağazin fındığı da çoxdan almışdım, bir az qalıbdır. Uşaqlar həm yedilər, həm istifadə etdim belə. Altında belə qozdur, mağazindən aldığım ləpədir. Qozdan qalmışdı biraz. Bu da üzərində belə mağazinə fındığıdır. Amma bunlar hamısı belə özümüz qırıb təmizlədiyimizdir. Yəni, sizə də məsləhət görürüm, əgər olanda belə özünüz təmizləyin, hazır olsun. Sonra ayrı vaxtı nəsə şirniyyat hazırlayanda bir də adam tənbəlli yedir qoz fındıq təmizləməyə. Düzdür, qabıqlı fındığım haradasa bir 2-3 kiloya qədər qaldı. Da çatdıra bilmədim, dedim da lazım olduqca təmizləyərəm. Bunları da soyuducuya qoyuram. Lazım oldu həm uşaqlar yesinlər, həm şirniyyatları da istifadə edirəm. Gözəl bacılarım, mən ləpələri bax bu sirməyə qoyuram. Burada qurutlarım var. Belə, bu da kokosovun sudu, burada az qalıb. Bu kişmişdir, bu albuxaradır. Bu da alça turşusu, güvəli turşusudur belə. Sonra bunları da bura qoyun.
bu sumaqdır. Bunu da bura koyum. Bu kətan toxumudur. Bu da yenə biraz sumaqdır. Belə bir təhəri bura yerləşdirim. Bu sıyırma belə mənə lazım olanlardır. Və bu sıyırmada da yenə bankalar var. Leço var. İşlətdiyim mürəbbələr də elə orada qoyuram ki, yəni açmışam deyə xarab olmasın deyə soyuducuya qoyuram. Bu uzun butulkalar da belə yerləşmirlər. Bu turşudur. Nar şərabdır da, nar şərab. Belə bu düyü unudur. Bu şanti kremimdir burada. Burada yenə bax bu alma sirkəsidir. Bu da düyü unudu istifadə etdiyim. Baxın zəfəran burada. Yox, zəfəran yox. Sumaqdır. Bu drojdur. Bu darçından biraz qalıb. Bu kətan toxumumdur. Bu qırmızı istiyordur. Sarı kök. Üzüm, bu uksusdur. Yəni sirkədir. 72%-dir. Bu da üzüm sirkəsidir. Bu da belə çaylardır. Buradadır belə. Yəni bəzi belə saxlancıları soyucuda saxlayıram ki, xarab olmasınlar. Burada da artıq çayınız yetirbində qaynayacaq. Bu öncə istifadə etdiyim çaynikin dəm çaynikidir. Öncəki çayniki bəlkə soruşanlarınız olar bunun böyük tayını, yəni böyük su qaynatmaq üçün olanı niyə istifadə etmirəm? Onun bilirsiniz xanımlar. Baxın bu krışkasının buraları, bu hissəsi qızardı, rəngini dəyişdi və buralarına əl vuranda baxdım ki, paslanmış kimi oldu. Amma inanırsınız bu çox bahalı çaynikidir. Bunu mamam ki Rəvanın ad günündə hər zaman bir şey bizdə elə adətdir. Lazımlı, elə lazım olan bir şeyi almaq üçün alırıq. Ad günlərimiz olanda bəlkə də 3-4 il bundan öncə mamam gil almışdı. 65 manata neftçilərdə yox. Talkuçka var əzində. Orada İssentrik adında bir mağaza var, qab-qacaq mağazası. Özüm də oradan alış-veriş etmişdim bir dəfə. Orada yəni qablar çox bahalı olduğu qədər də keyfiyyətli qablardır. Əsil Türkiyəni idi bu. Amma niyə o elə paslandı bilmirəm. Baxın, bax bu hissəsi belə paslandı da belə dairəvi. Yəni aşağısı yox, bu hissəsi paslandı. Deyirəm, bəlkə də o çox istifadə olunurdu, qaynayırdı. Özdə mən çaynik heç vaxt ağzına qədər doldurmuram. Məndə bir xasiyyət var ki, burasından nə qədər istifadə olunursa, ona görə mən balaca çayniklər xoşlayıram. Çünki su 2-3 dəfə qaynayıb istifadə olunanda ziyandır. Yəni çaynik bir dəfə qaynanlar, bir dəfə də istifadə olunar. Hə, bax elə o elə oldu, amma bu dəm çayniki yaxşı istifadəyə yararlıdır. Belə it burnunun içinə əlavə etdim. Bilmirəm görünürmü? Yudum bir neçə dəfə. Çaynikimiz də qaynadı. İndi elektrik gözü də yandırdım. Hə, indi orada qoyacağam it burnunu dəmlənməyə. Yəni bu çaynikin artıq böyük çaynikini apar, həyətə qoymuşam. Bəlkə nəyəsə lazım olur həyətdə su qaynadım, nəsə iş görməyə. Amma belə uca istəmirəm orada çay qaynatmaq. Bir neçə ildir yaxşı istifadə etdim. Bu son zamanlar gördüm ki, nəsə belə paslanıb. Belə. Bir stəkanda it burnu çayı için. Gözəl bacılarım, başladım yeməyimi hazırlamağa. İnşallah birlikdə hazırlayarıq. Sizlər də mən izləməkdən yorulmasaz, izləyərsiniz, necə hazırlayacağım mən. Baxın, gözəl bacılarım, it burnu çayımız qaynadı. Əslində, it burnu çayı dəmlənmək yox. Yəni, bu cürdürsə it burnu, bütöv şəkildədirsə, azacıq qaynatmaq lazımdır. Düzdür, mən elektriki artıq söndürdüm. Baxın, sadəcə olaraq dəmirin öz istiliyidir. Bu cür qaynamalıdır. İndi rəngi ağ olacaq, düzdür. İndi belə stəkanası sürəməsində mən stəkanda içməyi sevmirəm. Sizə belə görüntü olsun deyə düzdür indi açıqdır rəngi. Və onu da deyim ki, bilməyənlər üçün it burnu çayını əslində 2 dəfə qaynatmaq lazımdır. Yəni bunun içində olan it burnunu mən atmayacağım. Qutarandan sonra üzərinə yenə su əlavə edəcəm qaynamışdım. Baxın, bu cür yenə qoyacağım. Azacıq qaynamaq istəyəndə altını söndürürük. İkinci dəfə dəmləyəndə artıq yəni İkinci dəfə eyni it burnunu hazırlayanda rəngi daha gözəl, qıpqırmızı və daha turş məzə olur. Dedim, yəni bunu da biləsiniz və it burnu ilə içməyə daha çox qənd yaraşır. Düzdür, zövqlər müxtəlifdir. Bəlkə kimsə şokolad yemək istəyir, ona görə içir. Adətən mən çayı onun üçün içirəm ki, neçə şirniyyat yiyim. Amma it burnunun yanına daha çox qənd yaraşır ki, onun öz dadını bilək. Əgər
biraz şirinlik de istiyorsa qənd lazımdır. Rəvaş qamında çayına belə bir qaşıq şəkər tozu əlavə edim. Bu bir qaşıq 2 çay qaşığı əvəzidir. Bu qaşıqla içirdirəm deyə elə bir başa bu qaşıqla istifadə edirəm. Və bir mövzuya toxunmaq istəyirəm mənim gözəl bacılarım. Son zamanlar əgər fikir verirsinizsə, mənim videolarım nəsə biraz qüsurlu olur. Bu sonuncu bundan öncə izlədiyiniz videoda bir yazı yazdım ki, yəni nə yaxşı ki, bugün qaz oldu, yeməkləri nəsə rahat bişirdim, belə bir yazı yazmışdım. O yazının hardan yazmışam, düz videonun sonuna qədər o getdi. Artıq onu heç cür dəyişə bilmədim. İstəsəm, yenidən montaja girib, yenidən montaj edə bilərdim. Amma o zaman o yazı yox, başqa bir yerdə qüsur olacaqdı. Yəni, bilmirəm, bu son zamanlar niyə mənim videolarımda belə olur, mən bunun səbəbini bilmirəm. Ya istədiyim yerdə səs kəsilir, danışdığım yerdə səssiz olur və yaxud musiqini mən misal üçün videonun filan yerinə qədər edirəm. Yəni, bilirsiniz ki, orada musiqini azaltmaq olar, çoxaltmaq olar, həm səsini, həm uzunluğunu musiqinin. Danışılan yerə qədər istəmirəm. İstəyirəm, nəsə tezləşdirilmiş çəkirəmsə, orada musiqi olsun. Artıq danışıramsa, orada musiqi olmasın. Amma bilmirəm, nəyə görəsə, elə axıra qədər musiqi gedir. Yəni, bilmirəm, bu nə səbəbdəndir. Ona görə, elə indi buradan da bilmirəm, indi bu videoda hansı qüsurlar yenə ortaya çıxacaq, nəsə inşot mənim üçün nəsə edəcək, yenə sürprizlər. Ona görə, bəli başdan o səbəblərə görə sizlərdən üzr istəyirəm. Bilmirəm, videolarım niyə o elə olur. Yəni, montaj proqramından da nədəndir, yoxsa telefonum artıq çox belə xarabdır, bilmirəm, telefonlandırmı, nədəndirsə bilmirəm. İnşallah buna nə vaxtsa bir aydınlıq gələr, səbəbini tapa bilərəm ki, nəyə görə mənim videolarım son zamanlar belə olur, onu bilmirəm. Düzdür, məsləhət görəcəksiniz digər proqramlar, inşot proqramını mən hər zaman edirəm. Mən fikir verdim ki, inşotun yazısını siləndə o cür olurdu. Son zamanlar artıq inşotun yazısını da götürmürəm ki, olmasın da qüsurlar. Yenə onsuz da qüsurlar olur. İnşallah belə yaxşı olar. Baxın, elə burada qaynaya-qaynaya durur. Çünki dəmirin istiliyi var. Belə. İndi biz çayımızı içək və işlərimizə davam edək. Artıq mən burada ərzaqlarımı hazırlamışam. Gözəl bacılarım, bugünün yeməyini hazırlayaq birlikdə. İnşallah sizlər də izləyərsiniz. Və Allah hər birinizin ruzisini yetirsin, gözəl bacılarım. Sizlər də öz evlərinizdə hazırlayasız, nuş edəsiz. Deməli, bugün mən istəyirəm pilmeni hazırlamaq. Yəni, buna düşbərə deyə bilmərəm, çünki bu formada hazırlayacağım. Bu iri-iri olur. Çünki mən indi hal-hazırda təkəm, Nurayka məktəbdədir. Tək adama biraz çətin olar. Həm də ki, çatdırmaq lazımdır axşama qədər, artıq gün ortanı keçib. Deməli, xəmir yoğuracam, xanımlar. Xəmirə yalnız bir ədəd yumurta, duz və ilıq su istifadə edəcəm. Bu cür xəmir yoğuracam. Bu da ətimizdir. Burada bir büküm belə ətdir, bir büküm də belə yağlı ətdir. Çox hissəsi yağdır. Baxın, belə. Yəni, bilirsiniz ki, yağlı olsa dadlı olur, quyruqlu, yağlı olsa pilməyi daha dadlı olur. Bu da soğandır, soymuşam. 2 ədədini saxlayacağım yağ soğan etmək üçün. Yəni, mən bunu quru pilmeni kimi çıxardıb, süzüb belə xəngəl kimi yeməyəcək. Yəni, biraz sulu kimi, yəni düşbərə kimi hazırlayacağım. Amma belə deyim də, pilmenin supu, pilmeni şorbası da belə deyim. Yəni, düşbərə formasında deyil deyə düşbərə demək olmaz. Və biraz da sulu eləyəcəm ki, uşaqlar belə sulu yesinlər. Nuray elə xoşdur. Əslində, bu yeməyi Nuray məni təkid edir ki, amma pişirginən. Və ətə nə əlavə edəcəm? Adi belə, nə bilim, bizim evdə yəni bilirəm ki, bu ədviyyatları bəyənirlər. Ətə əlavə olunacaq, yəni soğan əlavə etdim bura, xanımlar. Soğan, bir dəstə keşniş edib alacaq. Kəkik otu, nanə, duz, istiyot. Amma ət hələ əriməmişdi deyə yaxşı o yağlı hissə əriməyib. Dedim, bu biraz qalsın kənarda. Bu soğanı ayırdım yaxşı soğan üçün. Bu, onun da içinə bir çay qaşıq duz əlavə etdim, bir ədəd yumurta və indi ilıq sudan əlavə edim, xəmir yoğurum, xəmiri qoyum bir kənara, sonra başlayayım əti yoğurmağa. Əti yaxşı-yaxşı yoğurmaq lazımdır. İndi mən bunu hazırlayayım, xanımlar, xəmiri yoğurum sizsiz. Artıq xəmirim hazırdır, xanımlar, yoğurdum. Baxın, bu cür xəmir oldu. Bərkliyi bu dərəcədə, yəni belə. Qıfıladım. Baxın, bu cür xəmirim oldu.
Bilmirəm indi ətim çoxdur yoxsa xəmirim. Məncə xəmirim az oldu. Yenə baxarıq. Gözəl bacılarım, əti yoğurdum belə. Bilirsiniz ki, bərk idi, buzduydu. Bunu Nuray birdən dedi, indi səhər duranda dedik, mamı xahiş edirəm, bugün pilmeni hazırla, hər gün deyir, hər gün deyir, yaxşı, bunu da edim bugün. Amma mən bilsəm, axşamdan planlaşdırsam, çıxardıb soyuducunun aşağısına qoyardım, lap evə qoyardım, elə əriyərdi. İnanın, əllərimi buz kəsdi, qarışdırdım, amma tam ürəyimcə olmadı. İndi birazdan rəvana yemək yedizdirim, birazdan yenə qarışdırmaq istəyirəm. Rəvana toyuq yeməyindən qoydum, axırıncı hissəsi de belə qoydum sinsin. Bilirsiniz ki, az sulu edirəm. Mən belə yeməkləri biraz su əlavə edim ki, ət yaxşı isinsin, yumşalsın. Hazırda burada isinə-isinə qaynaya-qaynaya suyu azalacaq. Belə bu ətləri yavaş qama yedizdirim. Sonra birlikdə başlayaq pelmenlərimizi hazırlamağa. İnşallah ki, axşama qədər də qaz olar. Mən o pelmeni istədiyim kimi bişirə bilərəm. Artıq hazırlamağa başladım gözəl bacılarım. Birincini belə açdım. Artıq ətini də əlavə etdim. İndi bunların üzərini örtəcəm. Və sonra oxlovla üzərinə belə keçəcəm. Pilmenlərimiz töküləcək. Onları yığacam padnosa. Və bu minvalla bütün hamısını belə hazırlayacağım. Burada da kündələrimdir, xəmirimdir. Belə gözəl bacılarım. Mən indi hazırlayım. İnşallah ara bir çəkərəm və tezləşdirilmiş halda izləmiş olarsınız. Bu artıq xanımlar 5-ci yaymadı, yaydım. İndi bunu da üzərinə örtəcəm, düzəldəcəm. Mən pilmenləri hazırlayacağım. Dedim sizə deyim, yəni mən 4 yayma yaydım, hazırladım pilmenləri. Onları buzluğa qoydum ki, onlar tez buz donsunlar, onları paketləyim. Çünki padnoslar mənə yenə lazımdır. Demək xanımlar, mən xəmiri bir qədər yumşaq etdim ki, yaymağa rahat olsun. Amma yumşaq da yaxşı deyil də, biraz bəlkə olsa yaxşıdır. Pilmeyinin xəngəlində, yəni belə gürcü xəngəlinin xəngəli biraz bəlkə olsa yaxşıdır. Bəlkə deyil, prosto bir azacıq elə bir yumşaqdır. Və ona görə mən, bax, indi belə kənarlardan çıxacaq xəmir. Onu bir kündəliyirəm, bax, bu alt hissəni hazırlayam. Çünki əsas alt hissəsi möhkəm olmalıdır, yaxşı belə qalın olmalıdır ki, əti qoyanda tez yumşalmaya, yəni cırılma ehtimalı olmaya. Kənarlardan çıxandan mən bir dənə alt hissəsini yayıram, qoyuram və üst hissəyə artıq yeni kündə götürüb yayıram və ona görə də ondan çox istifadə edirəm ki, xəmir bərk olsun deyə. Yəni, indi bunu anlatmaq istədim ki, yəni mən bir qədər yumşaq etmişəm, bir qədər. Və buzluğa qoyduqlarım, baxın belə, bu padnosa qoydum, bir yaymanı bu taxtanın üzərinə yığdım ki, bu buzluğa yerləşdirə bilim. Və bu padnosda iki yaymadı. İndi bunlar donsunlar. Artıq bu donub demək olar. Bunları təzə qoymuşam. Şu donurlar. İstəyirəm, bunları tez dondurum, paketləşdirim, bir paketə yığım və davam edeyim. Gözəl bacılarım, mən nəhayət pilmenlərimi hazırladım. Artıq saat 5-5 deyib 10 dəqiqə az qalıb Nurayın gəlməyinə saat 2-dən 3-4, 2 saada hazırladım, 2 saat vaxtımı aldı.
Sonra qalan xəmiri belə yaydım, belə iri-iri kəstim ki, bax, pilmenlərin ölçüsü boyda büküm də. Nə qədər çalışdım ki, ətim qalmasın, çox bol-bol qoydum ətlərini, yenə belə biraz ət qaldı. Bu da belə kiftə formasına saldım, elə suya ataram, bişər, elə başqam onu yer. Belə indi bunları da büküm, hələ bunlar da buradakılar. Hə, bir də buzluqda da var. İndi bunları da büküm, bu masanın üzərini təmizləyim, bütün radiatorun üstünə qədər bütün hər yer undu. Təmizləyim buraları, sonra başlayayım qablarımı da yuyum, sonra yaxşı soğan edim, yeməyi hazırlamağa başlayayım. Hə, gözəl bacılarım, bu stolu təmizlədim. Hazırladığım pilmenlər bu qədər oldu. Baxın, bu klokda 3 yayılmadı, yəni mənim gördüyünüz formamda balacadır. Burada 3 yayılmadı, bunda 3 yayılmadı. Bunları qoyacağım buzluğa, artıq bunlar donublar. Paketləşdirmişim, həm bunları edə-edə, həm də buzlanma işimə də baxmışam. Belə. Bir də baxın, bu qədər. İndi bilmirəm, qazanımıza nə qədər yerləşəcək. Bunları nəzərdə tutmuşam, indi bişirməyə. Hə. Amma Nurayka evdə olsa, mən bu qədər yorulmazdım. Ən azından bu kömək tələb edən bir işdir. Ən azından mən yayana qədər, ikincini yayana qədər Nuray ətlərini qoyardı. Mən də yayıb hazır qoyardım, tez edərdik də, yəni köməkli. Hə, belə Nurayka məktəbdə olduğuna görə tək etdim, gözəl bacılarım. Belə, bu da velikan düşbərələrim, belə düşbərə formasında büktüm. Bu kəstiklərimi də belə, indi görək nə qədər yerləşəcək, qazanımıza nə qədər bişirəcək. Amma bunları qoyum indi buzluğa, açılmasınlar. Xanımlar, artıq ocağı yandırdım. Soğanı belə xırda doğradım. Bu da kərə yağdı. Bunlar qızarsınlar. Mən də qabları yuyacağım. Və yağı sizə göstərmək istədim. Hansı yağlı hazırlayıram, gözəl bacılarım. Bilmirəm, bunlar inanmıram ki, Azərbaycanda satışda bu yağlar var. Bu, bizə pay veriblər bu yağı. Rusiyada yaşayan qohumumuz var. Pay veriblər. Pay çox olsun. Vamindəndir. At Vamin. Sliviçli maslı kristiyanska. Yəni bu, ərinmiş kərə yağı deyil. Yəni, adi kərə yağıdır. Yəni, səhər yeməklərində yemək üçün. Yəni, belə o qədər dadlı bir yağdır. Dedim, bu yağdan indi əlavə edeyim. 500 qramlıqdır. Çox gözəl yağdır. Mən isə qablarımı yuyum mətbəx. Yudum, gözəl bacılarım. Qablarımın hamısını yudum. Kovriki də yudum. O da həyətdən onu sərdim. Belə. Yeməyimizin də suyunu əlavə etdim. Bu qədər etdim. İndi az olsa çayniki də yandırmışam. Çaynik də qaynır. Hə, onu da deyim. Yəni, bura mən sar kök əlavə etdim. Bir də azacıq qırmızı acı istiyot. Qırmızının acısını. Yəni, şirin yox. Acısını azacıq çay qaşığının ucunda. Çünki çox acıdır o bizdəki. Hə, indi qaynağa düşsün. Artıq az qalıb qaynamağına. Burada da bir dənə kiftəmiz vardı. Onu da elə bura qoydum. Ləyəni də yudum. Burada kəklik otudur. Belə ovdum. Bu da nanə qurusudur. Belə kəklik otunu mən heç vaxt ovub saxlamıram. Sağlam olmama sənə qurban. Kəklik otunu mən bu cür saxlayıram. Lazım onu da ovuram. Deşəkdə ovulur. Gözəldə ətir olur. Amma nanəni mənə Gülafət bacının bacısı göndərmişdi. Şəkidən payı idi elə ovulmuş halda. Hə, belə duz da əlavə edəcəm. Hə, indi qaynağa düşsün, duzunu da əlavə edim. İndi də yiyəcəklər uşaqlar. Çox ürəklər istəyirdi. Əsasdan Nuray. Soğuducuda da var hazır, dolmam da var, bu da var, nuxud da. Yəni belə polifabrikatlar hazırlayıb qoyanda rahat olur. Çünki mən bilmirəm de, kim necə mənə hazır yemək olanda çox rahat olur. Birinci qaynasın, bu qaynanda birinci kiftəni əlavə edim içinə, sonra da gətirim bir-bir. Əlavə edim pilmenlərimi, görək nə qədər pilmen yerləşəcək bura. Bəlkə elə oldu ki, artıq oldu, yenə buzluğa qoyası oldum.
Artıq qazana əlavə etdim pilmenlərimi, gözəl bacılarımı gördünüz artıq. Deməli, iki böyük padnosu, bir dənə balacanı. Onları əlavə etdim, bol-bol əlavə etdim ki, qoy suyu ilə az olsun, ancaq elə pilmen olsun, bol pilmen olsun. Hə, nə qədər artıq borcu qaldı. İndi buzluğa baxım görüm. Bunda yer olsa bunda qoyun, bu da donsun. Bunda elə paketləyib qoyaram buzluğa. Lazım onda istifadə etməyə. Hə, belə bura qoymaq olar. Bu da burada buzlasın. Baxın görürsünüz, tək-tək donanda sonra bax belə-belə olur. Tək-tək daş kimi. Belə. İndi bir saat çəkməyəcək, donacaq. Onda bir paketə yığaram, bilərəm birində 2 bükmə, 2 yayımadır. Bunların da hərəsində 3 yayımadır. Qazımız da çoxdur. Biraz azaltdım. Qaynayanda daşmaq istədi. Azaltdım qazını. Belə baxın, xanımlar. Yəni, eləcə su deyil də, su belə azdır. Çoxlu pilmindir. Çaynik də qaynadı, artıq çaynik ehtiyac yoxdur. Yetirib qaynasın. Bu kək ricotunu da nanəsini də əlavə edin, qaynasın, qəşəy ətir çıxsın. Aha, duz da əlavə etdim, amma siz görmədiniz onu. Çəkməyin də əlavə etdim duzunu. Yaxşı pişsinlər. Artıq yeməyim də hazırdır. Gözəl bacılarım, artıq yeməyimiz də hazır oldu. Belə qəşəng qatı, az sulu. Necə ki, mən istəyirdim. Bax, elə o cür də oldu. Da biri açılıb. Deyib, bu da yəqin sonradan büktüklərimdəndir. Hə. Baxın, belə. Belə yağı da düşüb, yağı da üzərinə çıxıb. Qəşəng. İnanın, o qədər gözəl ətri var evdə. Kəkli, kötü, nanə, ətin belə qarışıq yiyib. Baxın, belə görsünüz, qatıdır. Yəni, elə su deyil. Kiftəniz görək, kiftə dağılmayıb ki, yox. Amma ət çox yağlı ət idi, dedim bəlkə dağılacaq. Yağa çıxmağına çıxıb, balacalaşıb. Yağlı ət idi. İçiliyimiz yağlı idi, bir büküm elə bütöv yağlı idi, qəşək. Çox gözəldi, göz haqqınızı halal edin mənim gözəl bacılarım. Siz də hazırlayın. Düzü çox zəhmət tələb edən bir iş deyər. Həlbətə ki, məni kim çox hazırlasa, sən buzluq üçün nəzərdə tutdun. Hə, o cür etsəz, tək adamın işi deyil, kömək lazımdır. Amma əziyyətinizə dəyər. Sevinməyinə sevindir, amma yiyə bilməzsin. Çox qaynardı, Nurka. Çox nuşun skazat? Спасибо. Какое спасибо? Elə beləcə спасибо? Большое. Большое. Sən tırşına ye. Gətirdi, soyundu, töktü. Nuraşka. Git paltarı dəyiş. Ona kimi soyulsun, gəl ye. Ay, Rəbaşqam, sənə qurban olum. Rəbaşqa istəmədim. Qoy, soğusun Rəbaşqa, birazdan yersin.